zövk, estetik kategoriya kimi. Rock musiqisində sən dərin fəlsəfi söz tapa bilməsin Eşva. 3 nəfər, 2 nəfər rock musiqiçisi adını çəkin. Haram buyurulur, bunu eşitmək olmaz. Siz çox səhtidir. Rock musiqisində nizamsız musiqi. Yox, siz hardan bilirsiniz ki, rock nizamsız musiqi? Sadəcə orada olan nizamı siz dərk eləmirsiniz. Dəyişən və inən məqamlar. Avropada çox yerlərdə kütləvi ixtişaşlar rock musiqisindən çıxan gənclər törədirlər. Sənətə tamamən pisdir deyə bilmərik. Hər bir sahə bu vəziyyətdədir. Hər şey sərbəst olmalıdır. Kim istəsə roka dinləməlidir. Zövqlərin savaşı və acı gerçək. Biz bəzən onu oxuyuruq, boş yerə vaxt gedir. Mən burada romantika yarada bilmərəm, kiminsə xoşuna gəlməkdən ötürü. Biraz hisslərimizi qısırlar. Bu günah bir şey deyil, yəni bunu ifadə edir, amma ədəbiyyat məsələsi var. Sponsor: Min Bərəkət Halal Nemət.